Bugünkü proqramımızın yeganə xanım xanəndəsi Ülkər Abdullayeva yanımdadır. Ülkər, axşamınız xeyir olsun. Siz bugün nə ifadə edəcəksiniz Ülkər? Hər vaxtınız xeyir olsun. Mən də hər kəsi salamlayıram. Bugün çahargah ifadə edəcəm. Sizə də uğurlar arzu oluruq Ülkər. Buyurun səhnəyə alqışlarla.
könlüm qılmadı, ol bir vəfa, bir gəz vəfa. Yıxdı məmur şəhrini, gör necə viran eylədi. Thank you.
giryan aldı gel ayaman ayaman yar yar ay. Yar cevretmiş nesim ya. Biz olay.
Ülker Abdullayeva ifasını təqdim etdi və əlbəttə ki, söz münsiflərindir. Mələk xanım, buyurun. Bəli, Ülkərin ifasına bizim zalda əyləşən bütün tamaşaçıların alqışları təbii ki, onun ifasını layiqincə qiymətləndirdilər 10 balla. Hər həftədən həftəyə Ülkər bizi öz ifası ilə təəccübləndirib. Çox gözəl repertuar seçimi, çox gözəl ifası, o qədər rahat oxuyur, o qədər rahat şöbələrdən şöbəyə keçir, o qədər gözəl orada o nəfəslər eləyir, o incə xırdalıqlarla, elə gözəl insanın ruhunu incitmir. Artıq danışmaq istəmirəm, yenə deyirəm ki, hələ biz tamaşaçıları görsək, indi nə qədər alqışlar, onları görmürük. Amma bu zaldakı bizim tamaşaçıların alqışları, yəni buna sübut oldu. Təbrik edirəm sən, Ülkər, təbrik edirəm. Təşəkkür edirik, Mələk xanım. Nəzakət xanım, buyurun. Maşallah, Ülkər, təbrik edirəm gözəl ifanı görə. Allah rəhmət eləsin qəni-qəni. Əlbabam, əllimin təsifində gözəl ifa etdim və axırda da o gözəl şaqraq zəngülələrlə bitirdim. Təbii ki, sənin qiymətin həmişə ondur. Uğurlar arzulayıram qızım sənə. 10 bal, təşəkkür edirik. Fərqana xanım, buyurun. Ülkər, bilmirəm, yəni mənə görə mənfilər var idi Ülkərdə. O, yenə deyirəm, əvvəlindən mən bu sözümün üstündə dururam ki, zəngülələrin dəyişmək metodu mütləq lazımdır bu ifadə. Çünki bizim oxuduğumuz muğam və dinlədiyimiz muğam klassik muğamdır. Zəngülələr ümumilikdə xarakter verməkdə sənə çətinlik yaradır. Yəni, bütün muğamları sən eyni tərzdə oxuyursan, yadımdadır ki, Mirzə Hüseyin də bax bu cürdə. Orada zəngülələr əlbəttə çox gözəl bəzəmişdi. Sənin o ifan mənim çox yadımda qalıb və çox gözəl bir ifa idi. Ancaq klassik muğamlar, yəni bax çağırıya oxuyanda eyni tonda zəngülələr bu ifaya mənfiliklər gətirir. Məsələn, Hisarın zəngüləsi, ayağın vermə zəngülə bizə Şəkil Ələsgərdən yadigar qalıb. Sonra Hacıbəy Hüseynov onu götürüb, muğama gətirib. Sonra Alim Qasımov onun özünün öz tempi var. O klassik bir ayaq deyirlər ona. O var, müxalifin də ayağı var. Mən qüsurları saydım, düzdü saydım. Amma mən sənin qiymətini aşağı salmaq istəmirəm. Çünki finala doğru yaxınlaşırıq. Mənim ürəyimdən keçən qiyməti yox. Mən sənə qiyməti kəsəməklə 10 bal verəcəm. 10 bal, təşəkkür edirik. Sərdar müəllim, buyurun. Mən bir şeyə qeyd edim ki, artıq müsabiqəmiz yekuna doğru gedir və biz muğamlarımızı artıq tam halda, geniş halda ifa edən iştirakçılarımıza artıqsa yeni bir gözlə baxırıq. Bizim gözümüzün qabağında bu gənclər yetişdi, böyüdü və bugün muğamlarımızın da tam halda iştirak, tam halda ifa edirlər və muğamlarımızın möhtəşəmliyi bir daha bir böyük abidə kimi gözlərimizin qarşısında ucalır. Doğrudan da Azərbaycan xalqı öz muğamlarına görə, öz xalq musiqisinə görə bəxti getirmiş xalqlardandır ki, belə bir gözəl musiqimiz var və onların belə gözəl ifaçıları var. Ülkərin ifasını isə mən onu qiymətləndirəm. 10 bal, təşəkkür edirik. Teyim əlim, buyurun. 10 bal, təşəkkür edirik. Mənsun əlim, buyurun. Ülkər bugün ən möhtəşəm bir ifasını göstərdi bizə. Çağırgah muğamını. Demək olar ki, bütün dəstgahı oxudu. İki şöbəsi qaldı yəni. Bərdaşına mayı. Və hamısında çox möhtəşəm, çox gözəl, qanuna uyğun bütün həm xırdalıqları, keçidləri və yaxşı cəhətdə ən çox o xoşuma gəldi ki, hər rəngdən sonra Hisarı da özü tutdu səsinə. Çünki çətindir, bilirsiniz. O keçidi, müxalifə keçidi də elədi, yəni hər şey, yəni tərkibi də, oradan hətta Mənsuriyyə də dəydi. Mənsuriyyə yəni bütün şöbələrin. Və mən bayaq da qeyd elədim, sənətimizə bax yeni xanəndə gəlir. Artıq bu xanəndədir. Yetişdi gözümüzün qarşısında. Allah qorusun və on. 10 bal. Təşəkkür edirik. Arif müəllim, buyurun.
Allah həmişə həsrətini çəkdiyimiz bu torpağa 30 il bundan qabaq verdi. Allah görəsən bu torpağın üstünə gedə biləcəyik. Şükür Allah, bayın o torpaqlarımız da alınır. Yəni oradan yeni-yeni cavanlar gəlir. Oğamız yaşayır və yaşayacaq. Hələ ondan bir ülkər buradadır. Maşallah bugün gördünüz nə oxudu. Allah sağlasın. 10. Təşəkkür edirik. Arif müəllim 10 bal qiymətləndirdi Ülkərin ifasına. İlqar müəllim, buyurun. Mən Ülkərin qəzəl tələffüsünü həmişə bəyənmişəm və ümumiyyətlə xanəndənin istər gənc olsun, istər yaşlı nəsil olsun, qəzəl öyrənmə peşəkarlığı, qəzələ münasibətin peşəkarlığı daha çox zihaf və imalələr olan qəzəllərdə bilinir. Ki, onu necə nizamlayıb yerinə salacaq və Ülkərin seçdiyi o şeir ki, vardı, Firqətin dərdindən ey can yürəyim qan oldu gəl. Bu bütün şeir boyu demək olar ki, hər misrasında, hər beytində 2-3 yerdə imalələr və zihaflar var idi ki, sən onu qısa beyti, qısa hecanı zorla uzatmalısan. Ürəyim desən qüsurdu, ürəyim deyəsən gerək. Sonra bu cür şeylər çoxdur. Bir dənə hərf səhvin oldu. Zarafat xətirinə deyəcəm onu. Zarafat xətiri yox, yəni sadəcə yadında qalsın. Ən də gözəl bir beyt istərdim izah edeyim. Deyir, səndən ayrı düşəli ağulər içirtdi mənə. Səndən ayrı düşdüyüm daha doğrusu. Səndən ayrı düşdüyüm ağulər içirtdi mənə. Ağu yəni zəhərdir də, zəhərlər içirtdi mənə. Səndən ayrı olmağım mənə zəhər verdi. Zəhər kimi təsir elədi bədənmə. Vəslivin tiryaki qanı vəqti ehsan oldu gəl. Bunu bir çox bizim ifaçılar da mənə müraciət edib, dostlar da, həvəskarlar da müraciət edib ki, Vəslivin tiryaki qanı, qanı bura nə dəxli var da? Yəni qanın Vəslivin tiryakini başa düşdük. Yəni sənin Vəslivin o vaxt tiryaki ağrı kəsici maddə kimi istifadə edirdilər. Yəni mənim o hicrandan o zəhərlər ki, hicran mənə zəhəri çizdirmişdi, Vəslivin tiryaki onun ağrısını götürəcək. Amma bu qanın nə dəxli var burada? Amma əslində orada qanı deyil, hanı mənasındadır. O dövrdə qan da var Nəsimi də məsəl üçün harda işlənir. Vəslivin tiryaki qanı hardadır, hanı? Vəqti ehsan oldu, gəl, ehsan vaxtı gəldi çatdı, gəl getir özvi. Yəni o qanı qan mənasında deyil, hanı mənasındadır. Sadəcə o dövrün türkçəsində elə tələffüs oldum. Orada bir dənə hərfdə səndən ayrı düşdüyüm ahulər kimi tələffüz elədin. O ahu ceylan deməkdir. Ahulər, yəni elə deyilən ki, o zəhər sözü pilinsində, ahu. Yəni bilirəm, ifa vaxtı, zəngulə vaxtı bir hərfi bəzən tələffüz eləmək çətin olur. Amma xırda bir şeydir də, bir balaca bir nöqtədir. İndi hər halda dediyim, onun bəhanəsi ilə Nəsiminin bir beytini də xırdaladım. Sənin qiymətin isə təbii ki, onu. Təşəkkür edirik, İlqar müəllim. Ülkər Abdullayeva bugünkü ifasına görə ümumilikdə münsüflər heyəti üzvləri tərəfindən 80 balla qiymətləndirildi. Sizi təbrik edirik, gözləmə otağına yola salırıq.